Bakının Xətai rayonunda yol qəzası baş verib. Yol nəqliyyat hadisəsi Babək prospektində qeydə alınıb. Jalə Hüseynova rəqqasə kimi işlədiyi yaxınlıqdakı Şadlıq sarayından çıxaraq Kia markalı avtomobilinə əyləşib. Bu zaman onun avtomobilinə eyni istiqamətdən gələn Kia markalı maşın çırpılıb. Daha sonra həmin avtomobil yol ayrıcındakı nişana çırpılaraq dayanıb. Qəza törədən sürücü xəsarət alıb. Hadisə yerinə yol patrul xidmətinin əməkdaşları cəlb edilib.